Xəbərlərə keçməmişdən öncə zəhmət olmasa kanala abunə olun və videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Bu il fevralın 1-nə Azərbaycan iqtisadiyyatında muzda çalışan işçilərin sayı 1679,1 min nəfər olub. Onlardan 901 min nəfər iqtisadiyyatın dövlət, 778,1 min nəfər isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Oxu24.com xəbər verir ki, bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Məlumata görə, muzla işləyənlərin 19,8% təhsil, 18,7% ticarət. Nəqliyyat vasitələrinin təmiri 12,8% sənaye, 8,1% səhiyyə və sosial xidmətlərin göstərilməsi, 7,1% tikinti, 6,7% dövlət idarə etməsi və müdafiə. Sosial təminat 4,3% nəqliyyat və anbar təsərrüfatı, 3,5% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq 3,4% peşə. Elmi və texniki fəaliyyət 1,9% maliyyə sığorta fəaliyyəti, 13,7% isə iqtisadiyyatın digər sahələrində məşğul olub. Bu ilin yanvar ayında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı ötən ilin eyni dövrünə nisbətən 10,9% artaraq 765,9 manat olub. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, informasiya və rabitə, peşə, elmi və texniki fəaliyyət, tikinti, nəqliyyat və anbar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub.